Fransa seçicilərinin yarısı sol müxalifətin Emmanuel Macronu prezident səlahiyyətlərindən məhrum etmək üçün impeachment tələb edən qətnaməni parlamentə təqdim etmək niyyətini dəstəkləyir. Bunu BFM TV kanalının sifarişi ilə ELAB Sosioloji Xidmətinin keçirdiyi ictimai rəy sorğusunun nəticələri sübut edir. Sorğuda iştirak edənlərin 49%-i tabe olmayan Fransa partiyasının Macronun impeachmentini tələb edən qətnaməni parlamentin aşağı palatası olan Milli Assambleyaya təqdim etmək niyyətini dəstəkləyib. Seçicilərin 50% isə bunun əleyhinə çıxıb. Sorğu 27-28 avqust tarixlərində keçirilib. Qeyd edək ki, impeachment tələbinin əsas səbəbi Macronun namizədliyi Yeni Xalq Cəbhəsi Alyansı tərəfindən irəli sürülən iqtisadçı Lucy Castin'i başnazir postuna təyin etməməsidir.